Dövlət başçısının tapşırığına uyğun olaraq vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 8 noyabr prospektində əsaslı təmir işləri sürətlə və keyfiyyətlə davam etdirilir. Paytaxtın əsas prospektlərindən biri sayılan və uzunluğu 10 kilometr olan 8 noyabr prospekti uzun müddət əsaslı təmir olunmadan istismar olunduğundan yolun asfalt-beton örtüyündə çatlar və qabarmalar müşahidə olunurdu. Bu isə paytaxtın əsas işlək prospekti ilə rahat hərəkətə maneə yaradırdı. Layihə əsasən aparılan əsaslı təmir işləri çərçivəsində nəqliyyat vasitələrinin məhdudlaşdırılmayan sürətlə və maneəsiz hərəkətini təmin etmək, eləcə də yolun fasiləsiz olaraq yüksək hərəkətli buraxma qabiliyyətini təmin edilməsi məqsədi ilə 8 zolaqlı hərəkət hissəsinin, velosiped zolağının, bufer zonasının və səkilərin tikilməsi işləri yerinə yetirilir. Qeyd olunan işlər yüksək keyfiyyətlə prospektin Yusif Səfərov küçəsi ilə kəsişməsindən Xəqani Rüstəmov küçəsinə dəy olan hissəsində, həmçinin söz gedən layihə çərçivəsində Afiyəddin Cəlilov küçəsində yerinə yetirilərək yekunlaşdırılıb. Artıq hər iki hissə müasir görkəmdə vətəndaşların istifadəsinə verilib. Hazırda əsaslı təmir işləri prospektin Xəqani Rüstəmov küçəsi zığ dairəsi hissəsində davam etdirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən hazırda prospekt boyunca vətəndaşların rahat və təhlükəsiz hərəkəti üçün istismara yararsız səki daşların sökülməsi, ərazidən asılı olaraq 2-3,5 metr enində yeni piyada səkilərin tikintisi, səki hissələrin bəzək daşlarla örtülməsi işləri icra olunur. Analoji işlər prospekt boyunca yol ayrıcında da aparılır. Yol ayrıcı zolağın eni ərazidən asılı olaraq 2-2,4 metr arası dəyişir. Razılaşdırılmış layihə əsasında hərəkət zolaqlarının sayı eyni saxlanılmaqla 3 metr enində, yəni 1,5 metr gediş və 1,5 metr gəliş olmaqla ayrılmış velosiped zolaqları salınır. Velosiped yolları eni 2,4 metr olan bufer zonalar vasitəsilə yolun nəqliyyat vasitələri üçün nəzərdə tutulmuş hissəsindən ayrılır. Ərazidə işıqlandırma səviyyəsini yaxşılaşdırılması məqsədi ilə tədbirlər görülür. Artıq prospektdə təmir tikinti işləri çərçivəsində 32 min kvadrat metr yeni səki daşı düzülüb, səki, ayrıcı zolaq və bufer zonada 25 min kvadrat metr bəzək daşı döşənib. 2 min kvadrat metr velosiped zolağı tikilib, 170 kommunikasiya xətlərinin baxış qapağı və sədd sularının ötürülməsi üçün yağış barmaqlığı quraşdırılıb. Agentlik tərəfindən hazırda uzunluğu 2,2 km olan prospektin Sadıqcan küçəsi zığ dairəsi hissəsində asfaltlanma işləri icra olunur. Qeyd olunan istiqamət üzrə yeni asfalt beton örtüyünün döşənməsi işləri yekunlaşan kimi əks istiqamətdə, yəni zığ dairəsi Sadıqcan küçəsi hissəsində də asfaltlanma işlərinin icrasına başlanılacaq. Əsaslı təmir işləri aidiyyəti qurumlarla razılaşdırılmış şəkildə və yeraltı kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurumlarla koordinasiyalı aparılır. Hazırda prospektin müxtəlif hissələrində yeraltı kommunikasiya xətlərinin yenilənməsi işləri görülür.